onlara baxın. Elə indi. Mənim üçün ən dəhşətli intervyudur. Hal-hazırda mənim dövrümdə. Məndən başqa heç kim bacarmaz. Görünüşümü də qısqanan var. Gün ərzində 1000 nəfəri bloka qoyuram. Ya bu sənətdə bir nömrə olmalıyam, ya da mən oxumuram. Divanın konsertindən eksklüziv görüntülər onlarda birazdan. İllərdir mahnılarını sevə-sevə dinlədiyimiz sənəti və səsi ilə qəlblərə yol tapan Elxan Şirinov bugün onların qonağıdır. Düzmürürəm, düzmürürəm, bir haradasan qayıt gəl. Sevgi nəğmələri ilə 7-dən 77-yə hər kəsin sevimlisi olan Elxan Şirinovun elə doğum günü ərəfəsidir. Sentyabrın 1-i ad günü olacaq sənətkar bugün onlar vasitəsilə sevənlərinə bir addım yaxın olacaq. Mənim sentyabrın 1-də ad günümdür. Bugün 51 yaşım tamam oldu. ATV kollektivi həmişə mənə deyirdi ki, sizə 35-dən artıq vermək olmaz. Ona zarafat yana mən də qoymuşdum özümə 35 plus. Yaş kiminə verər, verər. Oxuduğu ölməz əsərləri bir daha yad edən Elxan Şirinov bir keçmişə də nəzər saldı. Başqa birisini sevə bilməzsən, hara gedirdim, səslənirdi. Başqa birisini sevə bilməzsən. Axşamlar mahnısı var idi. Axşamlar, axşamlar, yalqızlıq yamandır, yaman axşamlar. Yenə bir dəstə qızıl gül. Sən ağlama mahnısı. Ağlama ruhum, ağlama ruhum, ağlama. Bütün cavanlar üçün nişmin duğularla yaşasınlar deyə heç olmasa qara geymə əyninə mən gözəl bir mahnı təqdim eləmişdim. Ruslan Səfəroğlunun Zemfir xanım Əliş qızının sözlərinə yazılmış. Nədir mənim günahım, ayışığın sabahım, bəlüşəni baharım. Ən gözəl duyğunu mahnılarında əks etdirən Elxan Şirinov bugün də sevgidən oxuyub yeni əsərini onlara təqdim elədi. Mən onlar verilişində mən istəyirdim bu getsin ki, belə bir mahnı var. Mən yenə axşamları tək dolaşıram. Mən yenə axşamları tək dolaşıram. Mən yenə həsrətini heç ağlıma gəlmirdi ki, belə bir fikrə gəlib çıxam ki, mən yenə axşamları tək dolaşıram. Axı, niyə yenə mən axşamları tək dolaşıram? Mən yenə axşamları tək dolaşıram. Mən yenə həsrətini ilə alışıram. Mən birinci müəllifə təşəkkür eləməliyəm. Buzovnalı qardaşım, dostum Yaquba. Yaqub Buzovnalı. Heç kəslə işi olmayan, illərdir yalnız sənəti ilə tanınan Elxan Şirinovun sən demə düşmənləri də az deyil. Bütün uğurum üçün, bütün müvəffəqiyyətim üçün əlbəttə mən düşmənlərimə borcluyam. Gözəl düşmənlərim var, düşmənlərimə minnətdaram ki, mənə belə deyək də yaradıcı insan artıq o fikirdən çəkinməyə qoymurlar. Həmişə daim yaratmaq istəyirsən. Özümü də qısqanan var, sənətimi də qısqanan var, görünüşümü də qısqanan var. Uzun zamandır, bax belə səmimi müsahibə üçün elə onlar da darıxmışdı. Biz də sevilən sənətçimizin doğum gününü bir daha təbrik edirik.